Binəqədi rayonu 7-ci mikrorayon ərazisində yaşayan sakinlər binanı inşa edən tikinti şirkətindən narazıdırlar. İddia edirlər ki, mənzilləri alan zaman onlara layihəni əhatə edən bir sıra vədlər yerinə getirilməyib. Sakinlər məcbur qalıb, işlərin bir qismini öz vəsaitləri hesabına həyata keçirib. Niyə vədlər yerinə getirilməyib? Sakinlərin narazılığına son qoyulacaq mı? Əməkdaşımız İsmail Əmirli bu suallara cavab axtarıb baxaq. Binəqədi rayonu Süleyman Sani Axundov küçəsində Union Park yaşayış kompleksinin sakinləri uzun müddətdir ki, binanı inşa edən Everest Construction tikinti şirkəti ilə problem yaşayır. Deyirlər ki, 2019-cu ildə istismara verilən binada bəzi işlər yarımçıq saxlanılıb. Biz baxdıq ki, burada olan, yəni bizim konsepsiyada olan, kataloqumuzda olan şəkillərlə burada çoxlu uyğunsuzluqlar var. Bizim həyətimizdə yaşıllıq zonası olmalıydı, bizim həyətimizdə besetkalar, söhbətgahlar olmalıydı, iki binanın arasında bir körpü olmalıydı ki, orada da bir əyləncə mərkəzi, istirahət, axıllar üçün, yaşlılar üçün bir məkan nəzərə tutulmuşdu. Təəssüflər olsun ki, bunların heç birinə əməl olunmayıb. Binada gördüyümüz hal-hazırda ki, bu söhbətgahlardır, həyətdəki abadlıq işləri də bina sakinlərinin hesabına həyata keçirilib. Sakinlər deyir ki, bina təhvil verilən zaman istismar aktında göstərilən generatorun sonradan onlara aid olmadığını öyrəniblər. Bizə göstəriblər ki, bizim binamızın generatorudur. Sonra da aydın oldu ki, o bizim binamıza heç aidiyyəti yoxdur. Tamam başqa şirkətə aiddir o. Generator olmadığı yerdə liftlər sönəndə yuxarı mərtəbələrdə yaşlı adamlar var, uşaqlar var. Yəni onların qalxıb düşməsi çox böyük problem olacaq. 4 ildən çoxdur tamamlanmayan işlər vətəndaşlar Binəqədi 23 adı altında mənzil mülkiyyətçilərinin müştərək cəmiyyəti yaradaraq öz vəsaitləri hesabına həyata keçiriblər. Everest Construction şirkəti istər binanın tikintisi zamanı, istər sonrakı dövrlərdə bağladığı alqı-satqı müqavilələrində sakinləri aldatmış və həmin zaman sakinlərə təqdim etdiyi reqlam materiallarında göstərdiyi vədlər, görüləcək işlər barədə demək olar ki, heç nə görməmişdir. Məsələ ilə bağlı Everest Construction-ın keçmiş sədri Səttar Əliyevlə əlaqə saxladıq. Şifahi olaraq bildirdi ki, şirkət ləğv edilib. Yaşayış kompleksi inşa olunan zaman binanın bir neçə sədri olub. Şəxsən mən heç kim aldatmamışam və qanun çərçivəsində verilən vədlərə əməl olunub. Müqavilədə nə generator, nə həyətdə söhbətgahlar, nə də sakinlərin digər iddiaları qeyd olunub. Sakinlərin iddia etdiyi məsələlər kompleksin reklam jurnalında dərc olunub ki, bunun da qanuni əsası yoxdur. Bir sözlə belə başa düşdük ki, sakinlər reklam jurnalına aldanıb. Reklam jurnalını kim tərtib edib, sualına cavab verəcək şəxs də yoxdur. Sakinlərin bir yolu qalır, məhkəməyə müraciət etmək. İsmail Əmirli, Azər Nağıyev, ATV Xəbər.